Так вот, здравствуйте, дорогие друзья, салам джианса, приветствую всех наших постоянных слушателей и гостей нашего канала. С вами, как всегда, канал «Голос истины», с большим уважением к вам, родные. Я хочу начать наш ролик с извинениями, потому что мы должны были сегодня выйти в прямой эфир, как всегда, по Москве, 20:00. Но в последний момент я обнаружил, что, оказывается, у меня есть нарушение, и я не могу выйти на прямой эфир. Долго искал причину, потому что никаких предупреждений о нарушении, даже на моем канале не отмечено, что у вас вот есть нарушение. Нету ничего, но нажимая на прямой эфир, там сообщается о том, что я не могу выйти в прямой эфир по причине, что у меня есть нарушение принципов сообщества по авторскому праву. Так вот, искал, нашел причину, поделюсь, чтобы такого не было больше ни у кого, кто не в курсе, кто не знает, да? Вот смотрите, ребята, видите, у меня все включено, возможно, включено, кроме прямые трансляции и встраивания прямых трансляции невозможно, отключено. Видите, да? Остальные, как бы, основные функции все на месте. Поискал. Давайте поподробнее посмотрим, почему. Опять же, повторюсь, это для информации. На всякий случай, может, кто-то не знает. Так вот. Обнаруживаем, что ну, тут написано о новых правилах, что сейчас на прямые эфиры могут выйти те, у кого есть свыше 1000 подписчиков, это понятно. Вот где написано, оказывается. Вы получили предупреждение о нарушении принципов сообщества. Ваша прямая трансляция или ее архивная версия была заблокирована по всему миру. Ваша прямая и так далее было. Что интересно, я опять же повторюсь, никаких ни на почту, ни сюда, YouTube, никаких предупреждений не пришло. То есть не отправил. Нет. То, что интересно, вот смотрите, что тут написано. Ограничение будет действовать до тех пор, пока мы не снимем предупреждение. И нет срока. Обычно неделя, да? Или две недели. Раньше две недели было, сейчас потом неделя. Сейчас вот не написано. Искал, какой именно ролик. И понял, нашел. Сейчас я вам покажу. Вот этот ролик. Минуточку, не туда указал. Вот этот ролик. Последняя прямая трансляция на прошлой неделе, прошлый понедельник, помните, да? Вот. То есть у меня на канале висит, но у вас его нету, потому что заблокировано. А у меня висит, потому что дают время, по-моему, недельный срок или 10-дневный срок для апелляции. То есть можешь жалобу подать, да? Оспорить. Но я этого делать не буду, потому что практически это невозможно. Постоянно приходит отрицательный ответ. Так вот, вот этот ролик, прямой эфир, из-за чего, да, интересно? Из-за того, что, если помните, в понедельник я включил ролик об Азербайджане из канала, как называется, там, National Geographic. Оказывается, у них есть авторское право, но они сами лично не подали жалобу, поэтому, наверное, не пришло оповещение, то есть о том, что кто-то подал жалобу. Есть еще другая функция, это автоматика, да, робот. Есть ролики, на которых есть авторское право, они не проходят фильтрацию. То есть робот сам обнаружит каждого ролика, как вы знаете, есть специальный код неповторимый, как отпечатки пальцев.
И когда эти коды попадают в вот эту фильтрацию, там обрабатывается, что за ролик, есть ли авторские права и так далее и тому подобное. То есть автоматика сама уже не пускает в YouTube и, или заблокирует и так далее и тому подобное. Наверное, вот так и произошло. Ладно, ничего страшного. Потерпим. Наверное, в следующей неделе откроется. Да, все это. И мы пообщаемся. Потому что это общение нужно. Мы сидим, общаемся, смеемся, деремся, обнимаемся, ругаемся. Это все очень хорошо, это замечательно. Это значит, что мы живы. Мы живее, мы живем, мы пытаемся что-то делать. Потому что если когда все ровно, люди, как наши соседи-станции, да, делают вид, что у них все ровно, никогда ничего не обсуждают. О внутренних делах, проблемах, что Пашинян там им обещал до 2050 года и так далее. Это очень плохо, это ни к чему не приводит. А мы, наоборот, все время говорим, обсуждаем, даже когда они сходятся в мнениях, спорят наши. Но то, что иногда ругаются, это уже, конечно же, их минус. Это очень плохо. И все очень... Еще один момент плохо, когда реплики кидают, когда пытаются очернить, черный пиар используют, а он такой, он такой, у него нос такой, у него глаза такой, он футболки, то есть это армяжская тактика, да? Помните, они как те, которые лица показывают, они все равно цепляются за его внешний вид, за футболку, за рубашку. У деда трусы обсуждали, помните? У Фарида там рубашку обсуждали. Так далее. И знаешь, что такие есть. И если кто-то не показывает, вот ты не показываешь, где-то сидишь, наверное, открой экран, покажи, скажи, ой, у тебя нос кривой, глаза косые. Все равно, да, это как бы интернетная такая, такими вещами занимаются те, у которых, которым нужна провокация для продвижения канала, для интересов. Ну, это человеческая сущность, да, людей интересуют больше интриги, конфликты, провокации, чем нужные темы. Вот, например, у нас нашего оппозиционеров там постоянно конфликты, там ругаются, там что-то там друг на друга, маски скрывают, что-то делают. Смотрите, сколько вот там интересов. А тут у нас общенациональный интерес, все ровно, мы боремся внешними врагами и так далее и тому подобное. Интересов мало, потому что мало интриг, конфликтов. А когда, например, кто-то из наших, с армянским каким-то блогером ругаются, у них личного характера конфликтом, они друг друга отвечают, там больше интереса. Понимаете, да? Так вот, ну что делать? Мы такими делами не будем заниматься. На всякого рода дешевых провокаций, как вы знаете, ваш покорный муслим не реагирует, потому что все эти этапы я прошел. И всем советую, конца этому нету. Вот этого конфликта. Есть люди, которые не знают об этом, да, ведутся. А есть люди, которые специально это делают. Это все, не только это наших касается. Например, мне какие-то реплики кидают, я же вижу, читаю, какие-то провокационные. Для чего? Зачем ты это делаешь? Ты что? Или вот у кого-то, например, под роликом пишут, хорошо, молодец, то есть поддерживают человека, автора, да? И кто-то там написал, например, ты нехороший, или ты враг, или армянин, он выходит на эту, именно на эту пост, шерха, да, целый ролик посвящает. Вот видите, меня там объявили врагом, а я такой жертва. Смотрите, я вот нельзя, да, говорит правду, наверное, сожрут, объявит врагом. А че, юзден адам, 99-ы.
поддерживают человека, да, один, это всегда есть. И у меня бывает не один, а не двое, трое. Чего только не пишут. На каждого посвящать целый ролик. Это же безделье. Это безделье, это обман своих подписчиков, обман тех, которые тебя верят. А у них есть как бы повода верить тебе. Ты хороший человек, ты патриот, ты любишь свой народ, свою страну. Ты этот повод дал. Это и на самом деле так. Использовать это доверие, это нехорошо. Кормить своих слушателей дешевыми провокациями, дешевыми конфликтами, интригами, хотя это интересно, понятное дело, что это им интересно, да? Но сделать это бессовестно. У меня тоже были конфликты. Сколько лет назад я тут ругался с кем-то, раньше еще больше, да? И результат какой? Результат какой? Никакой. Каждый остается при своем. Остается только грязь. Я об этом много раз говорил. То, что остается человек после этих конфликтов, это пятна, это грязь на человеке. Вот я с кем-то ругался, да, своих. Что осталось для меня от этого? Пятна на этом человеке. Когда этот человек или я скажу, что нельзя ругаться, это нехорошо, кто-то станет сказать, ты сам же ругался. Понимаешь? Вот что остается. Больше ничего. Ты занимался с грязью. Ты потом хоть пророком стань. Эта грязь на тебя останется. Вот я поэтому смотрю на людей из Мишлярна наших. Человек пришел чистый, в белой рубашке. Понимаете? Делай свое дело, да? Делай свое дело. Не лезь в эту грязь. Кто-то тебя оскорбит. Ты не пророк. Ты, я не знаю, не пух земли. Всегда найдется кто-то, который будет против твоего мнения, твоей позиции. Это естественно. Это естественно. Это жизнь. Понимаете? Это естественно, это жизнь, это действительно было и будет. У меня тоже бывает. Один раз человек пишет, я удаляю. Второй раз пишет, я пишу, не надо, брат. Третий раз идет, блокируется. Например, приходит, кого-то ругают, матерят. Например, какого-то президента нашего и кого-то еще, да. Я говорю, пиши то, что ты думаешь в своей претензии. Ай он нарвады беля, он не блин, не. Нет. Ты уже идешь в блок. Потому что уже 3, 4, 5. Один вот тут есть опрос или оброс, вот такой ник. Кардашимызды. Hakimiyyətdən недовольны. Бәлкә мен ondan да çox недовольным, а бездә hakimiyyətdə olan мәмурлардан. Бәлкә юк, хакыйкатен диләр. Ама мен буны по-другому, да, преподнесу. Bu yazdığı ancaq Əliyevin arvadı belə, qızı belə, arvadı nə bilim, anası belə, Heydərin qəbrini söydü, onu söydü. 5 dəfə yox, aşağısı 10 dəfə mən silmişəm onu yazdım. İndi bir dəfə də görsəm, jatazon bloka. Yəni, da последнего момент. Но, выходит, отвечает конкретно, кто-то что-то тебе написал. Ох, да! Ты что, меня? Он меня, ну мне что ли ты это сказал? Мадисон, ты что сделал? Ты знаешь, кто я такой? Парбу и не блин, не. Действительно, не смех, а просто все. И собирается там эти, как их называют, группа поддержка. Алалосом, брат, сен дюсь, дюсь дейсен. Обрисы, сен де дюздейсен, сен дюздейсен.
Birisi olar. Bir şey de demek istiyorum kardeşler. O iki nefer sporlaşır neyse eliyle. Onların sporlaşmağının güclenmesinde, onların söğüşe, təhqire keçmelerinde siz dinleyicilerin asobu oluyor. Asobu. Yadınıza gelirse, ben evvel iki defa bunu demişim ki, görürsünüz ki, iki nefer özümüzküdür, can ciğerdirler. Sporlaşırlar, təhqir edirlər birbirinizi, poddirka vermeyin. Gidip el çalmayın. Neyse eləmək istəyirsə, bir dənə dizlak koyun, öz pretensiyanızı bildirin. Ki, bizim için farkı yoktur. Sen düz, sen düz değilsen. Ama sizin bu konfliktiniz, çirkin vəziyyətdə olan, gətirib çıxartdığınız konflikt bizə interesindir. Əhməd, sen istəyirsən peyğəmbər ol, ama düz, mən sənə poddirka vermirəm. Qəzənfər, sen peyğəmbərsənsə, haqlı sayırsan özün, mən sənə poddirka vermirəm. Çünki siz iki qardaş bir-birinizdən belə hərəkət edirsiniz. O mənim xalqıma ziyandır. Publikada eləyirsiniz. Sizin duxunuz çatmır, hətta telefonla bir-birinizə. Heroyların duxusu çatmır, telefonla bir-biriyle danışmağa, amma rolik da, hamısı heroydur. Gör, indi bunlar realda bir-birinin üzünə gəlsə, siçan kimi oturarlar arasın bir yerdə, heç kim öz adresini götürməsin, ümumi deyirəm. Yenə deyirəm, mən də o konfliktlarda olmuşam, mən də söhüşmüşəm, dalaşmışam kimlənsə, bundan bir xeyir gəlmir. Var elələri öz içərimizdə, konkret nə matışqa. Doğrudan da elələri var. Tək burada demirəm də, ümumiyyətlə. Görürsən ki, bu adam doğrudan da ziyan gətirir. Ümumi işlərə, vətənimizə, xalqımıza, axmaq-axmaq işlər görür, axmaq-axmaq sözlər danışır. Spitsənlə bunu eləyir. Bəli, o adamı davet eləmək lazımdır. Yoxsa kiminsə SSR xoşuna gəlir, kiminsə, nə bilim, Braziliya xoşuna gəlmir. İki dənə Azərbaycanlı, birinin Venusiyyəli xoşuna gəlir, birinin Braziliya xoşuna gəlir, məsələn. Başlılar bir-birini qırmağa. Yox, Braziliya yaxşıdır, yox, Venusiyyəli yaxşıdır. Yox, SSR yaxşıdır, yox, şey, Turan yaxşıdır. Bu uca gedib elə söhbətlərə, kardeşlər, bacılar, poddirka verirsiniz, siz uca savukəsnik dilə söhbətlərdə həmişə neytral olur. Özdə Timboli çoxunda məsələn, inandığı avtordur, kanal avtoru, inanır da buna, pastiyanı qulaq asır. Həmin ki, avtor çıxıb kimin haqqında bir söz deyəndə ona inanan sluşatırdı. Onun poddirka. Ona poddirka vermək istəyir ki, kimsə mənim sevdiyim, hörmət etdiyim avtorun xətrinə dəyib, o da götürür, yazır ki, kimi deyirsən, onu belə-belə eləyim. Tanımadığı adamdır, bilmədiyi adamdır. O heç özü də bilmir ki, bəlkə onun inandığı avtor hansısa söhbətdə düz deyil. Amma götürüb söhüş yazdı, təhqir elədi. O təhqir olunan da avtor, o birisi avtor da götürür, həmin ki, o yazanı da təhqir eləyir. Onun cavab deyilisi, o avtordadır, birinci avtordadır ki, pozvalət edir ki, onun kanalının altında kimisə tanımadığı adam söylesin. Eləsi var, tanıyır kimdən söhbət gedir, o da öz münasibətini bildirir həmin ki adama. Bu başqa şey. Daha tanımadığı adama götürür. Pırt-pırt gəlir zənglər. Nəysə, çıxı panislo da nasıl? Опять понесло истину. Совсем о другом. Мен истердим ки, прямой эфирде хамыз бир йерде бу хакта сөйбеттер элей, хеч кимин конкретный ünvanına, адресине йок, умуми иш үчүн. Ки беле шейлер азалсын, сайы азалсын, беле шейлер болмасын. Бизде çox kimdən soruş deyəcək birlik istəyirəm, amma birlik etmək üçün birinci növbədə sən qarşında olan Azərbaycanlıya sevgin, hörmətin olsun.
onun mövqesindən asılı olmayaraq, onun hansısa fikriyinə sənin razılaşmırsansa, bu başqa bir məsələdir. Amma sənin bir Azərbaycanlı kimi, sənin o qarşında olan Azərbaycanlıya hörmətin yoxdursa, sevgin yoxdursa, sənin ixtiyarın yoxdur birlikdən danışmağa. Deməli, sən balabolsan. Söz sürsünüz. Mənim burada o qədər mənlə razı olmayan insanlar var. Məsələn, müxalifətdən nəyisə deyirəmsə, görürsən, müxalifətçi qardaşlarımız gəlir mənlə bir nəyisə qurubu sözdür. Hamısına, primo efirdə də görmüşsünüz. Onlarla nabşət səyləyəndə, qardaşım, halbuki nisxodstva deyə bizdə miniyyədə, hansısa və söhbətdə. Yəni, öz primerimdə göstərmək istəyirəm ki, hər bir insan nə vaxtsa kimdənsə dalaşa bilər, sözü səhv gələ bilər. Bu demək deyil ki, sən ninavidit eləməlisən. Ninavidit eləməlisən. Bu, sənə heç bir əsas vermir ki, sən bir Azərbaycanlını onun mövqesinə görə ninavidit eləyəsən. Deməli, sən də aradasa lichni intereslər privışıb sivu. Və yaxud bilə-bilə sən bunu provokasiya eləyirsən, nəyə görəsən, məsələn, kanalı böyütməyinə görə. Halbuki elə bir insanlar var ki, mən onların şəxsən dilindən eşitmişəm, özləri də deyib ki, mənim kanalımda olan provokasiya mənə vıqıdnıdır, cəmaat yığılır. Flançəsində mən, məsələn, sporlaşdım, o mənə polizi gətirdi, patbişqlərinin sayı artdı. Mən onu qardaş-qardaşda deysəm, xətirində istəsəm, nəyəsə bir balaca uzaqlaşmışam. Görmüşəm ki, bu insanda xasiyyətində minus var. Qoy qardaş kimi qalsın. Daha görəndə ki, nəyəsə bir replikatı vinimaniya verməmişəm, götürüb yarım saatlik rolik yazmaq, heç var. Nəyə görə? İnsanın xasiyyətidir. Nizminir. Balaca uşaq deyil ki, perivasibidir. 30, 40, 50, 60, 70 yaşı olan insanları neyə bilərsən? Bu xarakterdir, vəsə, fundamentdir. Və bu demək deyil ki, o konçinli adamdır, onu döymək, vurmaq, kəsmək, boğmaq, bir Azərbaycanlı kimi ninavidit eləmək lazımdır. Yox, sadəcə onları tutmadı, uzaqlaşdı. Var da burada, məsələn, elə bir insan var mənim. Çox adam bilir də, prosto nivas prinimayo bir Azərbaycanlı kimi. Amma Azərbaycanlı kimi atnasiçiliyirəm. Hürür, neyinir, prosto uzaqlaşdım, görüm ki, bu xasiyyət budur, bu insan bununla yaşayır. Baxırsan onun roliklərinə, 90%-i, 100 rolikin 90%-ı ancaq Azərbaycanlılara qarşıdır. Onunla konflikt, bununla konflikt, bununla söhüş, onunla söhüş. Özü də ki, özün o qədər haqlı sayırsa, sayır ki, Məhəmməd Peyğəmbər onun yanında dura bilməz. İsa Peyğəmbər onun yanında dura bilməz. Yəni, bu jubaylı insanı xəstədir bu. Maniya veliçinizə dura. Nəyə görə mən özümü onun uğruna salmalıyam? Dediyimi göstərdim ki, mən sənə eləyə bilərəm, cavab verə bilərəm. Qutardı söhbət. Git işindən məşğul ol. Hürürsən, hür. Nə qədər istəyirsən, hür. Amma fikirləşəndə ki, belə bir hadisələr, situasiyalar ümumi işə xəsər gətirir və sən bunun qabağını almırsansa, geri çəkilmirsənsə, deməli, sənin şəxsi interesin, sənin ego, asmaya, manevil üçün çox xalqından, vətənindən çox-çox hündürdə saxlayırsansa. Bu da o deməkdir ki, sən elə bir insansan ki, öz şəxsi marağına görə ümumi xalqın marağını tapdalamağa qadir insansın. Əgər sən kimlənsə dalaşırsan, sporlaşırsan publikada, düşmən gözü qabağında və bilirsən ki, bu sənin millətinə xəsarət gətirir, ləkə gətirir,
sen geri çekilmişsen sen. Özü qurdu sayırsan. Yox, mən axırıncı sözüm mən deməliyəm. Deməli, səndə bir qram vətənpərvərlik yoxdur. Sən falşivsən. Yəni, bunu bir təhqir kimi heç kim öz ünvanına götürməsən, mən ümumiyyətlə deyirəm. Olub mənim kimlərsə konflikt, mən geri çəkilmişim. Halbuki o adamı yıxaram, sürüyərəm. İstər burada, istər riyalda. Elə insanlar olub ki, lazımsa burada da, şəxsində də telefon olub, yox, insan söz düz gəlmir. Birinci növbədə təklif eləmişəm, gəl görüşə riyalda. Dediyin sözləri dey üzümə. Eləmirsənsə, mən səndən uzaqlaşıram. Çünki mən internet fahişəliyi ilə məşğul olmağı sevmirəm. Fahişə sözün pis mənada başa düşməyin. Ərəb sözüdür, yəni pis əməl deməkdir. Pis əməlli insan. Yəni, ola bilsin insan əl əyridir, nəmə uğur eləyir, nəmə kimsə öldürür, kimsə sataşır, ona pis əməlli insan deyilir. Yəni, fahişə, ərəb sözüdür. O mənada. Yəni, sən İnternet fahişəsindən mən səndən çəkildim kənara. Çünki mən də səndən o fahişəliyi eləsəm, mən fahişəliyi götürürəm boynuma. Qoy kimsə mənə desin ki, sən düz deyilsin, sən axıra kimi sözü demədin, çəkildim kənara. Səndən, o, elə fikirləşən insan az sayılı insanlardır, amma ki, var, qoy olsun, qoy da ondan tay olsun. Nəsə, belə-belə işlər, uzun temalardır. Bu haqda birinci dəfə deyil ki, danışırıq. Çox danışmışıq. Mən elə gəlir, artısa rezultat olub. Söhbətlərə bizim bazı qardaşlarımız dəstək verir, belə söhbətlərə razılaşırlar. Onların mən sözlərini deyirəm. O insanların, mən bunu özümdən fikirləşmirəm. Ay, istimdən bunu dedi, bu üstün belə deyil. Pantavac elir, deyil, bu belədir. Yox, bu ürəkdən gələn sözlərdir, tək mənim yox. Bütün bacı qardaşlarımızın, bütün azərbaycanlıların, Azərbaycanı sevənin, bizim xalqa hörməti olanların bu sözləridir. Mənə burada heç nə yoxdur. Bunları qutarmaq lazımdır. Qutarmaq lazımdır. Hədə bu bir şey başa düşmək lazımdır ki, hər insanın öz mövqəsi var da. İndi sənlə onun mövqəsi düz gəlmirsə, sən bunu absurda demək. Nəyə görə sırada keçirsən astarbliniya, atası, anası, özünü? Bu səhvi eləyən bir insan deyir bunu sizə. Bu etapları keçən insan deyir bunu sizə. O insan deyir ki, o etapların axırında heç kim nəyə nail ola bilməmək faktın bilən insan deyib bunu sizə. Heç kim başa düşməsin ki, istinə özün qoyub o da ağıllı yerini bilir. Bunları mən eləmişəm. Qəqəcdər, bunları mən eləmişəm. Dalaşmaqdır, söhüşməkdir. Və bu, mənim adımda bir ləkə kimi qalıb. Özünüzü niyə ləkələyirsiniz? Mən istəmirəm axı. Sən əgər fikirləşirsən ki, axı, yox, mən deməliyəm sözümü, dabivat eləmir. Kim o? Mənə söz dedi, mənə söydü, mənə, nə bilim, təhqir elədi. İnternetdə ən gözəl cavab təhqirə. İki şey var. Biri ignordur. Biri də bir dənə kropkadır. Bundan başqa variant yoxdur. Kropkanı basırsan, blok edirsən, kömək olmadı, görürsən, elə hürür, ignor edirsən. Üçüncü variant varsa deyin, mən də bilim. Çünki kaznit eləməli adamlar çoxdur. Eləmək istəyirəm, amma ki, variant yoxdur. Və mənası yoxdur.
yoktu. Öyle mi? O pagonlarınızı çıkardım. Bizde deyirler, hey, pagonları, bir de o gürleri, özlerin gürleri, kordusu da paranı yani. Bir de pagonu çıkar, bir normal otur. Yani bir insansan, sen de bir normal otur. Oturlar, ustalda böyle. Lamanetler deyirler, pagonunu çıkart. Veyahut gürleri o kordusu igruşka elemeye lazımdı. Karıcı özüz bir abur olmuşsun. Ben vaktinde necesi bir abur olmuş ha. Kardeşler, siz de cız cire cire yüzünü bir abur olursunuz. Siz ne bir müddet geçenden sonra dedi, taş benim başıma. Bu çim, ben çim. Ya koyak o tarafı, bu çim, ben çim. Bu neye lazım? O da benim çimi bir oğlan, o da benim çimi bir insan. Sözümüz düz gelmedi. Bu satkındır. Yerinden durana satkın, yerinden durana ermeni demek. Bunu ben şahsen hiç vakit eləməmişim. Ay o ermeni dinlə bilimlə. Konfliktim olan adam. Ben bilirim bu Azərbaycanda prosto bu hamıda olduğu kimi bizdə də David Beylərlə başlanacaqlar. Bu demək deyil ki ermeni. Mod deyilə, nəsə mövqe düz gəlmədi. Bir obrisinə deyir, ermənisən. O birisi də özünü qoyur, jert var. Mənə idi, məni dedilər. Mənə erməni, məni erməni elədilər. Yəni, bu görürsünüz də mən necə əziyyət, əzablar çəkirəm vətən yolunda, xalq yolunda. Sözün düzün deyirə, məni erməni elədilər. O qədər olub ki, bu belə şeylər. O qədər Allah. Yani bu psixologiyadır. Bu o deməkdir ki, insan əməlli başda girib bu balotya. Təmiz psixologiyası, onun həyatda, realda olan xasiyyəti zadı kənarda qalır. Bu ancaq buranın psixologiyasını yaşayır. Uca xəstələnib, uca zombiləşib. Ancaq səhərdən axşama kimi bunu fikirləşir. Ona görə elə mısırlar gəlir. Bunların elə insanların beyninə. Bunu tək bizə aiddir. Mən bunu həmişə deyirəm. Bu bütün millətlərdə var. Yenə deyirəm. Məsələn, ermənilərin bir-birinin sözü düz gəlməyəndə deyirsən, azərsən, türksən, satqınsın. Ruslarla xaxolların sözü düz gəlmir. Rus-rusa deyir ki, söylesən, satılmısan. Huntiya, nə bilim nəyə. Amerika dollarına, nə bilim nəyə, öz Rus-Rusuna deyir. Nədir, məsələn, fikri düz gəlmir. Bu, ziyanlıqdan başqa heç bir şey gətirmir. Belə bilinçdir. Bu sözündə böyük bir mənası var. Məsələn, bunu mən başa düşmüşəm. Ki, только когда комар садится на твой яйца, понимаешь, что всегда есть путь решить проблему без применения сил. Yani sen her defa sila применит eləmək olmaz da. Mesela kamar falan yere qonanda, ora bir dənə şillə vurdun, ağrısından 2 saat fırlanacaqsan yerində. Nədir bir dənə kamariki öldürməyə dənədə. Amma onlar kiş-kiş elə getsin, stanokun da salamat qalsın, əlin də ağırmasın, başın da ağırmasın, yerində də fırlanmayasın adam. O dar dəyəndə oturub durursan. O vəziyyətdən qoyursun sözün. Mən bax bu prinsipi başa düşmüşəm. İstəyirəm ki, siz qardaşlar da başa düşəsiniz. Gəlmirsə, kimlənsə düz gəlmir. Xasiyyətin, mövqeyin düz gəlmir. Amma o demək deyil ki, o satqındır, erməndir. O demək deyil ki, o Azərbaycanlı deyil. O demək deyil ki, o vətənini və yaxud xalqını səndən az sevir. Yox, o demək deyil. Prosto mövqələr, xasiyyətlər düz gəlmir. Sən onunla nə qədər belə hərəkətlər eləsən, o qədər sənin o stanokuva ağrı verəcəksən. Çünki hər dəfə kamarika ora vuranda, qadın xeylağına ehtiyac olmayacaq. Şu, sındırıb dağıtmışsan her şey. Üzr istəyirəm də. Elə deyilmi? Ona görə alınmadığı düz gəlmir, uzaqlar. Kiş-kiş uzaqlar.
всегда, яхшы белла формада дегенде, настоящий мужик данышында хаммы кишилейден данышыр. Настоящий мужик последнее слово оставляет за женщиной. Хотя бы в принципе нам бейнизу долдыру нэмэ. Чем сөйбеті, ахрын сөзі қадына сақлады. Все. Ашқа варент олса, диярсіз мен де білерім. Біле-біле іштер, қардаштар, ларна, тордан да апардым, хара чықартты, сөйбетмені. Мен микрофон бермей олмаз. Сөз демен де тәрі бар. Kardeşlere deyirsən söz əsasında, söhbət əsasında. Bu yaxınlarda məsələn bir söhbət oldu. Bu dünəndə sırağa cündə belə. Mənə bir neçə və neçə nəfər zəng vurdu ki, Müslüm gördün. Gördün sən kimiz aşağı edirdi. Halbuki o insana görə bura təzə gələndə konflikt yarandı. Bir çox insanlar. Mən bu efirdə deyirəm, yalan deyirəmsə deyə bilərlər. Zəncilədim, həminki adamlardan danışdım, lazım deyil, dəymin, filan, besməkən, hər şey yaxşı olacaq, ora, bura, bir-biri ilə danışdırdım da, hətta mənzilə bir şey də oldu, tək fikrimdə deyil. Yəni, söhbət qutardı ki, o yaxşı olan, o normal olandı. Amma elə hərəkət elədi ki, mənə indi zəng vurur həminki insanlar ki, gördün, sən deyildi ki, bu sifətində başqa şey yazdı. Mən yenə dedim ki, yox, yox, bu prost internet söhbətidir. İnsan insandır. Həm də ki, mən provokasiya getmələm, arxan, nəyə görə eləyirsən, səbəbi nədir, bir kəlmə sözə görə. Bir misal da gətirim. Məsələn, bir qardaş çıxıb Amerikadan, Amerikada yaşayandır, indi Bakıdadır. Söhbətlər eləyir, oradan, buradan müqayisələr aparır. Razılaşan var ondan, razılaşmayan yoxdur. Bu, təbii bir şeydir. Buna normal bir reaksiya olmalıdır. Sən nəyə görə misal gətirirəm? Sözün deyiliş qaydası var. Mən özüm də o qədər nidastatikalardan danışmışam ki. Olur da bizdə Şvitsariyadır, başqa olacaq, bizdə Azərbaycandır. Heç nə problem olub, hələ olacaqdır. Problemimiz dəhşət çoxdan çoxdur. Hamı bilir korrupsiya, rüşvət xorluğu, yaşayış səviyyəsi, lazım olan dərəcədə deyil. Burada hakimiyyətində səhv var, günah var, o birisində, bu birisində, bu haqda biz deyirik. Başqa ölkələrlə də müqayisə edəndə, məsələn, mən o söhbət, bir söhbət orada elədim. Mən şəxs çox söhbətlər elədi. Bir söhbət mənim xoşuma gəlmədim nədən? O qardaşımız dedi ki, Azərbaycanda qiymət vermədilər mənim atama. 97-ci ildə getdi. Bunu bu formada dedi. Yəni, burada hiss olunur ki, bu adam elə nə var, nədirsə hamısı Azərbaycanın özündən, xalqın özündən günah görür. Amma aydın məsələdir ki, 97-ci il Sovet hökuməti dağılıb bir, böyük bir dövlət. Qalmışıq bomboş. Müharibədən sonra yaşayan bir ölkə. Ora, bura, nəinki onun atası, bilmirəm, rəhmətə gedib, Allah can sağlığı versin, salamatlısı. Nəinki zaslujunlu artistlərə, hətta əməkdar xalq artistləri pis vəziyyətdə idi onda. Nə qiymət, nə zasluqa, hamının başı qarışmışdı, necəsə vəziyyətdən çıxmağa. Pis vəziyyətdədir ölkə. Bir çox insanlar kimi bir tikə çörək üçün başqa ölkələrə getdi, kimi isə za lutshiy zhizn, yəni bir tikə çörək var, amma lutshiy zhizn istəyir, elələr də oldu, getdi. Kimsə oxumağa, kimsə digər səbəblər getdiniz. Allah canınızı salamat eləsin.
Ama bunu bu formada demek bana ile gelir düz değil. Gittin Amerika'ya, Allah'a şükür alındı, vəziyyət düzəldi, iş, güc, bir insan kimi, bir işçi kimi. Öyle değil mi? Yani Azerbaycan'dan dəfələrlə orada yaxşıdır. Ama bir artist kimi sənə orada nə qiymət verildi? Sən deyirsən bir artist, zaslužen artist kimi, mənim atama Azerbaycan'da qiymət vermədilər. Amerikanı tərifləyirsən. Artist olduğuna görə atana nə qiymət verdilər? Ona bir işçi kimi, bir imigrant kimi üslubu yaratdılar, maaşı, işi, gücü elə bir qiymət verdilər. Bəs artist kimi, zaslužen artist kimi nə qiymət verdilər? Heç bir şey. Deməli bir artist kimi orada da qiymət verməyiblər də. Vətəndə vəziyyətin pis olduğuna görədirsə, orada başqa hansı bir səbəbə görəsə. Mən də orada bir kəlmə söz yazmağım ki, Oscar'a dair. Kimsə orada nəyəsə yazdı, fikrimdə deyil, mən də onun altını yazdım, Oscar'a dair. Amma o söhbəti bilirsiniz, necə fərq var. Əgər sən başqa dildə çıxış edirsənsə və bilirsən ki, sənin danışıqlarını, dediklerini öz milletinden əlavə digərləri eşidirsə, sən söhbəti başqa cür o problemləri, daxildə olan problemləri bir vətəni sevən, xalqı sevən insan kimi təmiz başqa cür gətirməlisən. Öz içində, öz dilində danışırsansa, bilirsən ki, bu öz problemimizdir, daxili problemimizdir. İki qardaş oturmuş, üç qardaş, beş qardaş oturmuşuq. Yazırıq səsimizdə, amma öz dilimizdə öz problemlərimizi absurdat edirik. Çox gözəl, nə deyirsən, nə danışırsan danış. Amma bilə-bilə sən auditoriyanda başqa millətlərə var. Məsələn, o söhbəti yenə deyirəm, o qədər danışmışıq ki, məni nəyə görə pretenziya eləmirlər və yaxud başqa birisi. Çünki mən məsələn o söhbəti edəndə ki, nəyə görə, hansı səbəbdən mənim atam 97-ci ildə gedib. Niyatsinil yox. Realni problemləri sayardım ki, sən əgər xalqını, vətənini sevən insansınızsa, bu faktları nəyə görə deməməlisən? Axı bu qulaq asanların bəzilərini razdıracaq edir. 97 ildə vəziyyətin pis olmağın səbəblərindən biri oydu ki, Sovet hökuməti dağılmışdı. Dağılana qədər də həmənki o Lyubimaya Sovet hökuməti 70 il çapdı çaladı Azərbaycanı. Dövlət də dağılanda bomboş büdcə ilə qaldı Azərbaycan, saxladı Azərbaycanı. Ondan sonra həminki Lyubimaya Sovetski Soyuz müharibəni Qarabağda çox gözəl idarə elədi. O vəziyyətin o yerə çatmağının ən böyük səbəblərindən biri oydu ki, bizim qonşular adını çəkmədi. Heç vaxt, heç bir yerdə çəkmədiyimiz qonşular müharibəni başlamaq səbəbi. O dediyiniz ki, qaçqınlar gəldilər, belə elədilər, nə bilim, Niteloidi. Onu deməmişdən əvvəl deyilməlidir ki, onlar hardan gəlib, hansı səbəblərdən gəlib. Mən bu sayladığım şeylər var ha. Bunu axı ermənilər deyir, sizin kimi gedənlər başqa ölkələrə. Danışanda ki, hansı səbəbdən getmişsən, get, çıxmışsan Ermənistandan, ağzın açan yalandan doğru. Azərbaycanlılar bizi qırırdılar, bizə müharibəni başladılar, nə nədilər, elə elədilər, ona görə. Tu səbəbi sonra nə o? Birləşdirirlər Azərbaycanı. Onlar demirləri,
Bakıdan gələn ermənilər belə elədilər, elə elədilər. Bakıdan gələn qaçqınları da onlar deyəndə deyirlər ki, vəhşi azərbaycanlılar qovdu. O qaçqınlar gəldi, məsələn, Yerevanı qoydular pis günə. Bunu hər biri onlar deyirlər. Publikada asnavlı. İki nəfər, üç nəfər olanda temboli azərbaycanlılar deməzdir. Amma publikada paşdışdı, hər birisi deyir, red qərməni sözünü düzünü deyir. Amma oturub deyəndə bu faktları skrit eləyəndə ki, niyatsinili bir kəlmə sözlə, yəni bütün o günahları, o problemləri ölkənin və xalqın üstünə atmaq deməkdir. Ona görə insanlar buna biraz başqa cür reaksiya verirlər. Sən axı başqa ölkədə yaşayırsan. Sən gəlmisən, yəni, qardaşım, burada çıxış eləyirsən və çıxış elədiyin kanalın avtarı da bilir ki, yəsdə bilir ki, buna başqa millətlər də qulaq asır. Ona buna lağ eləyəndə, ay, filan patriotdur, yalancı patriot. Sən əgər düzgün patriotluq eləyirsənsə, sən buradan başladı, sən əsas priçinalardır. Bunu da qoy da böyrünə. Səbəbləri de də. Sənə başqaları da qulaq asırlar. Sən o qaçqınlardan danışanda, gələnlərdən danışanda dediyin sözlər düzdür. Kənddən gəliblər, nə bilim, hardan gəliblər, əbəldə ki, kultur aşağıdır, yəni zibil atırlar pəncərədən. Onu deməmişdən əvvəl onlar hardan gəlib, hansı səbəbdən gəliblər, hansı mentalitetdə onlar harda yaşayıblar, onu da deyil. Ola bilsin, mən nəyəsə düz demirəm. Ola bilər. Amma mən kənardan yaranan milli konfliktlərin səbəbini belə şeylərdən görürəm. Yəni, dərinliklərdir bunlar, söhbətin dərinlikləridir. Elə danışanda ki, bu qaçqınlar gəldi, bizim həyatımızı çorradı, komfortumuzu çorradı. Biz beləyik, biz eləyik. Azərbaycan belədir, nə bil. Amma biz yox, biz. Yəni, dərinliyə getmək istəmirəm bu söhbət. Olmaz belə. Mən elə gəlir, olmaz. Mən məsələn, heç vaxt o sözü yazmazdım. Heç vaxt. Çünki bilirəm ki, o problemlər var. Real problemlərdir. Amma o problemləri pıtatsiya eləmək ki, hər şey yıxım. Ancaq elə öz ölkəmin, xalqımın boynuna biraz düz deyil. Bizim ölkəni də, xalqı da bu vəziyyətə 200 il salanlar var. Salan qüvvələr var. Onlar haqqında danışmazsınız. Çünki o qüvvələrin biri qüvvələrdən biri olan Puşkin adlı bir şəxs sizin Allahınızdır. Nizami Gəncəvi Puşkin. Allah eləyiblər sizin üçün. Qardaşlar, burada sizin günahınız yoxdur. Bu bizim ümumiyyətlə bədbəxtçiliyimizdir. Bizi 200 ildə eləyiblər ki, ölümüzlə ərəb dilində, dirimizlə rus dilində danışırıq. Və bütün nə qədər problemlər yaranıbsa bizim xasiyyətimizdə, mentalitetimizdə məcbur eləyiblər ki, o günahların, o problemlərin səbəbini ancaq biz özümüzdə görək və gözümüzdən düşək, bir-birimizin gözündən düşək. Mən bu qardaşların oturub söhbətindən ancaq o, görürsən ki, ancaq vıvıd budur. Bir-birindən vıçək vıç eləyirlər ki, iminə lazım olan sözü. Ki, bu xalqdır günahkar, oradan gələnlər, buradan gələnlərdir günahkar, yoxsa zor olardı, biz olsaydıq bomba olardı. Çünki biz təmiz başqıyıq. Biz dəhşətliyə, biz bilirsən nəyik. Bu da bir zarazlı şeydir. O mənada zaraznıdır ki, bizim qonşulardan keçib o xəstəlik. Qonşular Bakıda çox idi.
самые древние, самые великие, самые умные. Мы. Остальные ничего. Həminki söhbət, həminki xəstəlik bizim bəzi qardaşlarımıza, bacılarımıza keçib hələ də o xəstəlik qalıb canlarında. Nə olur olsun, nə baş verirsə versin, günah hamısı bax, mənim ətrafımdadır, məndə yox, mən başqayam, mən təmiz başqayam. Mən burada problem danışıram, elə bir çox problem, heç kim bilmir də o problemlər var, heç kim bilmir. Heç kim bilmir ki, Amerikada həyat necədir, Azərbaycanda həyat necədir. Heç kim bilmir ki, hansı səbəbdən kimlər çıxıb Azərbaycanlar, kimlər qayıdıb, qayıtmı, heç kim bilmir. Heç kim bilmir ki, Azərbaycanda korrupsiya vəziyyəti da var, işə götürülmək problemləri var, heç kim bilmir, atqırıt ya, hamının gözü açıldı. Özü də başqa dildə, başqa auditoriya qabağında. Mən, məsələn, bu problemlərdən heç xəbərim yox. Vəbsə, heç bir Azərbaycanlı xəbəri yox. Bunun mənası nədir? Mənası nədir? Liboy Azərbaycanlını doğuz sormuş, həmənki söhbəti deyəcək. Həmənki problemləri deyəcək. Kimin üçün bunları danışanlar, bu danışanlar? Mənə bax, həmişə o maraqlandırır. Kimin üçün? Özdə heç birdə bir rişinə demir, ha. Просто обосрать. Самое главное, deyim, qoy mənə desin, əla, halaldır sənə, sən düz deyirsən, davam elə, bomba kimi, irəli. Adam da oxuyur, aa, mən nəymişəm, mən akaz və çəb, nələr bilirmişəm, mən dəhşət imişəm. Bu, sərsin deyirəm, bu qəşən gözəl söhbət oldu, qoy birin deyim. Qazviçə cəmaat yatıb, mənim millətim yatıb, heç nədən xəbəri yoxdur. Qoy deyim, pənzərdən zibil atın. Qoy mən bunu deyim, deyim. Bilənlər yoxdur. Qarşısını almaq üçün belə şeylər o haqda danışmaq təmiz başqa şeydir. Ona başa düşmək olar. Yoxsa oturub, saatlarla, günlərlə cəmaatın bildiyi, eşitdiyi şeyi danışmaq, ay, belə problem burada, nə bilim, nədir? Nədir, nədir? Nəyisə, demək istəmirəm. Bil olmaz. Qardaşlarım, bil olmaz. Sonra çıxıb, nə bilim, mənə papaq atmaq. Mən, elə bilirsən, mən sənə cavab verəcəm. Sən beləsən, sən niyə belə oturmuşsan, belə durmuşsan, səhəti göstərirsən, göstərmirsən, yaxşı, və yaxud Azərbaycanın hansı hissəsində yaşayırsan, yaşamırsan, bunun söhbəti nədir? Bunları mən çox gözəl verirəm, sən düşmənlərə lazım olan söhbətlər, biri gəlir, reyirmənlər doldurur, mənə görən kimi vabşa gəlir, onlar çox, çünki mənə çox sevirlər. Sevirlər ki, hansı Azərbaycanlı mənə qarşı seyləsinlər, ona çıxsın, söhsün onlar da desin, görürsən, sənə belə deyil, sən də zamiyyətqiyə götürürsən. Götürdüm zamiyyətqiyə, mənlə döyüşməyə hazırlaşırsan, nəyisə mənim haqqımda zamiyyətqiyə götürürsən. Ayıb deyil. Mən sənə varbə elan eləmişəm. Sən nəyisə zamiyyətqiyə götürürsən, mən. Məlum, indi mən bunu deyəndə sən qulaq asıb gülürsən, sən də gülürsən, gülməli də ağır. Nə zamiyyətqə götürmürsən? Mən sənə panoşka attım, neyinə deyim, sən neyinə deyim. Nə var o, sənə qardaş-qardaş söhbət edib səndən ayrılmışıq. Kimdənsə sözün düz gəlməyib, o insanlarla aranın düzəlməyində və yaxud da söhbətin aradan götürülməyində mənim rolum olub ki, başın ağrımasın, psixləşməyəsən, vaxtın belə konfliktlərə getməsin. Mənim səndən bu rolum olub ancaq. Roliklərində like-lara. Yazdığın rolikədə filan rolik bomba qardaş, məsələn, bulvarda seçmişdin, dəniz kənarında, əla, qəşən, bomba. Yəni, belə münasibətimiz olub, bir dənə bir kəlmə sözə ki, sən
Neyse hoş ol canınızda. Zametka, informasyon zametka yiyoruz. Doğrudan da cin verdi değil arkadaş. Yaşa bakan da, boya bakına bakan da değilsin. Neyse bile insanla bile değil ruha. Bulabilmez de. Nece değilsin, at çılavik, at katorban yağcı da al. Yani, ka kompasmen вообще demek. Oscar da. Oscar vermeyebilir de. Oscar verseydiler ben dilimi sokardım karnıma. Çi doğrudan da büyük bir hadime Azerbaycan'da kıymet verilmeyip ama başka ülkede kıymet verilip onun profesyasına göre. Öyle insanlar var belli. Azerbaycan'ın neyse mellum olup, hekim olup neyse getirmeyip bir şey yaxşı maaş, yani onun emeğine uygun maaş olup çıkıp gelip Germaniye, ben tanıyan bilirim böyle insanları, Germaniye'de de bir hekim kimi ona güzel kıymet verilir, maaşla verilir, her şey. O dese ama o insan hiç vaxt demir, demez deyilir söz. Ama o insan doğrudan da demir ki, niye yatsın? Vəziyyət pis idi, çıxdım, getdim. Vəssalam. Öz arasında kardeşiyle, bacısıyla, yaxşı olardı, vətənimdə yaşayardım, belə maaşı burada alardı. Qiymət vermədilər mənə. Bu başqa məsələ. Yoxsa çox publikada adamı biz gəlib yazarlar ki, getdiyin yerdə sənə Oscar verdilər. Amma o sözdə əvvəldən deyəndə ki, bizim düşmənlər cənubdan daha bizim şimaldan bizim böyük qardaşımız Allah'ın zolda o Puşkin tarafta. Onu bırakmırdılar ya Azerbaycan'a. 70 il neftin sorulan ölçüye onu bırakmırdılar. Cənubdan ermenileri tökmüşler üstümüze. O taraftan Farslar o vəziyyətdə ölçüyle benim atam məcbur oldu ki çıxsın. Hem de bizim ölçüde bəzi memurlar tarafından veya hakimiyyət tarafından gösterilen hansısa bir işe göre ne bileyim davleniye göre çıxdım. Yani bu sebeplerdir. Bu komplekt sebeplerdir. Bunu ayırmak timboli publikada olmaz. Mən eləcəmdir. Doğrudan da bu belədir. Axı sizin əlinizdə garanti yoxdur. Eğer ermənilər müharibəni başlamasaydı 1 milyon insanı qovmasaydılar torpaqlarıyla Ruslarla bir yerdə. Belə problemlər yaranmasaydı, bəlkə Azərbaycanda doğrudan indi vəziyyət indikindən bir dəfə, iki dəfə, üç dəfə, beş dəfə, Allah eləsin, 10 dəfə yaxşı ola bilərdi. Səbəb, bu da bir səbəbdir. Bu niyə deyilməsin? Bunu axıs onlar deyirlər. Yalandan da olsa onlar deyir, amma biz düzü deyirik. Bəlkə sizin fikrinizcə müharibəndə biz başlamışıq. Bəziləri deyirlər. Müharibəni də biz başlamışıq deyirlər. Bizim qardaş erməniləri qovduz Azərbaycandan deyirlər. Divarlara da yazırdılar. İki yerazı biri baş ermənisini dəyişərəm. Neysə. Belə işte, ah, bir saat. Bir saat başlayan 8 dəqiqədir. Hiç öbürsə temalara keçə bilmədim, değil mi? Mənim hepsi xəsiyyət oldu. Başlayan için ne? Panelist oldu. Elə bir ki, primo ifra baxdınız. Öz fikirlərinizi yazarsınız ama bir xaişlən etsimi təhkir eləməyin. Aslında bunu suyum. Eğer ben bunu bir misafir demişim, eğer rolikimde kiminse adını seçirəm veya öz narazılığımı bildirirəm, o demek değil ki, onu söylemek lazım. Çünkü ben görürüm de, diğerleri de o baş verir. Kimse ile kimdense narazılığı bildirirsen, gelirler hayvanın anası, bacısı, ne bileyim, dedesi falan besin için. Söhbet de olunur. Lazım da ötür. Bunlardan uzaqlaşmaq lazımdır.
təhqir yox ki, formada başqa məsələ. Heç o da olmaz. Azərbaycanlıdan söz gedirsə bizim, vətəndaşdan söz gedirsə o da lazım deyil. Hansı bir əclafdan söhbət gedirsə, doğrudan da, məsələn, satqındır, gic-gic işlər görür, ancaq konfliktlərlə məşğuldur, ancaq elə ona, buna, burada demirəm, bu yerdə, həyatda da, bu internetdən bəzi digər resurslarında da, bəli, bunu neynəyəsən, burada başqa cür, ancaq deyirək, söhüşlə, təhqirlə. Çoxları da gəlmirlər, realda. Belə-belə işlər, qardaş. Sözümün canı onu demək istəyirəm ki, əgər doğrudan da kimsə Azərbaycanı sevirsə, öz xalqını sevirsə və hansısa birliyə çağırırsa, nəyisə belə bir söhbət aparırsa, təbliğat aparır, informasiyonu vaynada iştirak edir, birinci növbədə o insan qarşısında olan hər bir Azərbaycanlıya, Azərbaycan vətəndaşına, həmyerlisinə ürəyində, qəlbində hürmət, sevgi olmalıdır. Onu sən hiss eləmirsən sözündə. Mən millətimə and içirəm, millətim haqqı deyirəm. Mən bunu doğrudan da, sözdə yox, prosto doğrudan da içimdə, qəlbimdə bunu mən hiss eləyirəm. Bu var. Mən Azərbaycan, Azərbaycan xalqın həddindən artıq çox istəyirəm, sevirəm. Vallah bu var. Demək istəyirəm ki, bu başda hər birimizdə var. Bunu doğrultmaq, oyatmaq lazımdır qəlbimizdə. Hər şeyə bir rakustan baxmayalım. Hər şeyə o problem tərəfdən baxmayalım. Biz əgər xalqımızdan danışanda ki, məsələn, ay belə gəldilər, belə elədilər, belə oldu. Məsələn, hansısa bir qaçqınlardan söhbət gedəndə bu da bizim xalqımızın bir hissəsində. Yəni, bu bir minus kimi bir danışırıq, bir negativ kimi. Amma o tərəfinə biz baxmırıq söhbətin ki, amma bu xalqı həmənki xalqdır ki, öz bacılarını, qardaşlarını özləri pis vəziyyətdə ola-ola 1 milyon bazı qardaşlarını bu xalq öz boynuna götürən xalqdır. Mən bu xalqa necə hardasa inciyə bilərəm, ya deyərəm, pisi biz, bizim mentalitetimiz belədir, nə bilim, nəyimiz elədir. Yəni, elə insanlar var ki, ancaq bir rakustan, problem tərəfdən baxırlar. Problem tərəfdən baxırlar, özləri də psixoloji tərəfdən zombiləşirlər. Özlərinin də xəbəri olmadan öz ölkələrinin, öz xalqına bastəndir, negativ fikirlər, ancaq negativ fikirlər. Çünki bu tərəfə keçmirlər, bu tərəfdən baxmırlar. Bu tərəfdən baxmırlar ki, bizim xalq elə bir xalqdır ki, bunu mən həmişə demişəm, ən gözəl, mən də xaricdə yaşayıram, yüzlərlə cürbəcür millətlər görürəm, onların xasiyyətini, mentalitetini. Və görə-görə deyirəm ki, bizim xalq ən gözəl xalqlardan biridir. Ən gözəl yox, ən gözəl xalqlardan biridir. Kimsə xalqından danışanda, ölkəsindən danışanda, bir saat oturub danışırsa, bir dənə pozitiv söz demirsə, deməli, bu insan özü-özünü zombiləşdirir. Özü-özünü, mən deyərdim, bədbəxt halına salır. Özü-özünü faşistləşdirib, nazistləşir. Amma özündə bundan xəbəri yoxdur. Avropadan danışanda bilirsiniz, elə insanlar var ki, bayaq dediyim kimi
ölüsüyle Arap dilinde danışır, Fars dilinde danışır, dirisiyle Rus dilinde danışır. Ama aynı zamanda Avrupa ve Amerika hayat seviyesinde yaşamak istiyor. Güzel. Geçenç. Ve hesab edilir ki bu düzdür. Bel olmalıdır. Hesab edilir ki ben ölümle hala Fars dilinde danışıram. Hala bu zordur. Bu düz hareket. Dirimle ben Rus dilinde danışırım. Bu da əla düzdür. Çünkü Rus dili yazık Puşkin'a. Bili, mili, mənbəy. Ne danışsan? Bu, ben deyir, o kadar ilerleri var ki, deyir, ben Azerbaycanlıyam, ama Rus dilinde, Rus mentalitetiyle, Rus dilinde ben fikirləşirəm, ne bileyim, nağayıram. Ben de Azerbaycanlı bir şey uca kalmayayım. Ve onunla fəxr edilir. Ama elə insan var ki, deyir, это не моя вина, это моя беда. Çünkü vəziyyət onu o vəziyyətə gətirib çatdırır. Situasiya. Yəni, bunu da norma sayır. Deyir, nə olsun ki, burada nə var ki? Obyçni şeydir. Üçüncüsü də, mən Avropadakı kimi yaşamaq istəyirəm. Amerikadakı kimi yaşamaq istəyirəm. Soruşanda ki, bəs belə yaşamaq üçün sən özün nə iş görürsən? Deyəcək ki, danışıram problemlərdən. Amma mənə satqın deyirlər. Mənə deyirlər, erməlisən. Ay, ay, mən incidirlər. Nə iş görürsən? Danışırsın. Danışmağın da qaydası var. Xahiş edirəm, bizim kardeşlerimiz öz üstüne götürmesine bütün bu söhbətleri. Amerika'dan gelen konağımızı deyirəm. Doğrudan da yani bu ümumi bir söhbətdir. Var mesela fikrim dağıldı. Neyse başınızı ağrıdıram. Özüm de bunu hiss edirəm. Çox danışıram. Koyarsınız skorusta rolikte. Burada aşağıda značok var. Basın orada 1.5'a koyun. Yoksa 1.25'e kulak asmak isteyen. Kulak asın. Bu dəqiq bir şey olsa göstereyim ben. Mesela bu rolika bakmak istiyorsunuz. Bu rolikte bir 1 saatte, saat yarımdır. Yoksa 30 dəqiqədir. Vaxtınız azdır. Görürsünüz bu značoku, bilmeyenler için bunu deyirəm. Bir tane bura basırsınız, görürsünüz yazılıb скорость воспроизведения обычно yazılıb. Bir tane de buna klikniti. Обычно da quş koyulub. Ya koyun buna 1.25'e ya da 1.5'e. To есть biraz prikolun ses çıxacaq. Tez-tez de dü-dü-dü-dü-dü-dü. Belə ses çıxacaq. Ama başa düşeceksiniz, söhbət nədən gedir, nədən. Mesela ben roliklerimi uzun olur deyə məsələt görürəm, belə qulaq asasınız. Tut neçivən et, takovən et. 1.25 və yaxud 1.5'e. Klik net elədiniz, məsələn, rolik başlayacaq, biraz tez fırlanmağa. Məsələn, yarım saatlik rolik, məncə qədər da bir 20 dəqiqə çəkir. Bax, belə də çox vaxt qənaət olmur. Nəysə, belə-belə işlər, qardaşlar, bacılar, əzizlər. 1 saat 10 dəqiqədir efirdəyəm. Səsim də yavaş-yavaş batır. Gəlin, mənim əlimlə bu mikrofonu alın. Amma yox, bu gözəl insana biraz da baxın. Bu gözəl insana, sözün əsl mənasında insana baxın. O da, o insandır. Gidib Azərbaycanda. Eyni səbəblərdən. Amma onu danışanda Azərbaycanın problemlərindən, məmurlarından, elə bax bu rolikdə
eyni zamanda ve evvelce çıkışlarında danışır. Ama onun gözlerinden, sifatinden, sözlerinden birinci növbede Azerbaycan'a, Azerbaycan halkına karşı sevgisi, muhabbeti yadır. Bunu her bir insan hissediyor. O sevgi, muhabbet yağa yağa danışır, o hissi olur. Ama el insanlar var ki, cua problemlerden danışır, halkının yaxşı günə çıkmak namına, ama hissedirsen ki, bunda o bir de nifret var, sözün əsr mənasında. Buna bu dəqiqədə adın familiyası milletin değişir. Nədir, nədir, hansısa problemler var ölkəsində və yaxud xalqının mentalitetində, xasiyyətində. Bu da bilir onu. Bax, bu qardaşımız da bilir. Mübariz qardaşımız. O qardaşımız da bilir. Bu qardaşımız da bilir. Müslim də bilir. Flankəs də bilir. Bu birisi də bilir. Amma mən o problemlerden danışanda bizim qardaşımız kimi. Məndən heç kim xalqına, ülkəsinə nifrət hiss eləmir. Eləmirlər. Mən hətta o dilimlə deməsəm sevirəm xalqımı. Sevirəm ölkəmi deməsəm də o hiss olunur. Ona görə mən deyəndə ki ölkədə bu problemlər var. Mənim əvvəlki roliklərimdə də var qulaq asa bilər, kim qulaq asmıyor, məmurlardan təhqir diləmişəm, neynəlmişəm də, prezidentin özünə də demişəm, vəbsi demişəm, sən adı familiyo çəkməyəsin Azərbaycanın prezidentinə. Nə qədər ki Azərbaycanda yaşayış səviyyəsi azdır, maaş və pensiya insanlarda bir aya çatana qədər aldığı maaş bir ay polnu çatır onun ailəsinə, uşağına. Və o maaşdan da heç olmasa ildə bir dəfə, iki ildə bir dəfə özünə pozvalət eləyə biləcək ki, gedib hansı ölkədə dincəlsin, o vaxta qədər mən sənin adını çəkməyəcəm. Çünki daxildə, ölkəmin daxilində prezidentlik hələ sənə layiq deyil. Amma xaricdə, o mənada xaricdəki başqa millətlər qarşısında mənim ölkəmin prezidentinə qarşı bir köpək oğlu heç vaxt bir sözü deyib, pis sözü cavabsız qalmayıb. Eləcə də dövlətimə, eləcə də xalqıma, eləcə də prezidentimə. Bunu cəmaat hiss edir. Mən hətta tənqid eləyəndə onu çox yumuşaq qəbul edirlər, qulaq asanlar. Mənə demirlər, sən niyə bunu dedin, sən niyə diyorsun, prezidentə böyle dedin, yox, ölkənin korrupsiyasından danışdın, vizyatkasından danışdın. Var da bütün bunlar. Bu, o demək deyil ki, bu səbəblərə görə oturmalıdır kimlərsə başqa ölkədə olsun, ya ölkənin daxilində olsun və necə deyirlər, danışanda ancaq hiss olunur ki bunların əlinə imkan ver, dağıtsınlar bütün Azərbaycanı, Azərbaycanın bir ovuz boyda yeri desələr ki sizə verəcəyik, siz burada yaşayın, əvvəl necə yaşamışsınız, elə yaşayın. Oğlu çıxıb, biri oğlu çıxıb, ah, məxəllə, elə bir şəraitdə yaşayın, amma bütün Azərbaycan o tərəfi biz dağıdaq, onlar razılaşarlar. Çünki nə plivat həmiş olub bu insanlar Azərbaycanda, Azərbaycan xalqıda, həmiş adilini yaşayırlar. Bu faktı da bunu görmüşük də, eşitmişik də. Ondan sonra gəlib oturub vətənpərvərliyi eləyəndə şəxsi maraqlara görə bunu cəmaat hiss edir və buna reaksiya göstərirlər.
Всегда рельеф. Где-то справедливо, где-то несправедливо. Burada o kadar. Menden mesela bir insan var, incitme, çok istediğim, katrini çok istediğim, sevdiğim bir insandı. Katrini derdi ki, ben neye göre bir rolik koymuşam, o rolikte Heydər Əliyevə karşı sözler işlendi. Ona karşı. Hoşuna gelmeyip, zəngiliyib, abşatsa eləmiş şey, çıxıb tullanıb rolik yazmıyordu, bəzilər ki. O sözüm deyib, mən sözümü demişəm, belə filan, deyib, yox, qardaş, bağışla, sən mənli deyilsin. O insana karşı mənim ürəyimdə əvvəldən necə olub, indi deyilər. Çünki onun mövqəsidir, mövqəsidir, odur, amma o gözəl bir insandır həyatda. Onun hərəkətləri, onun gördüyü işlər, mən onları üstündən xətt çəkə bilmərəm, ancaq ona görə ki, hansısa bir mövqədir, mən ondan düz gəlmədim. Eləcə də digər insanlar var burada ki, bir də görsən, gəlib deyirlər ki, sən niyə şey söymürsən, əliyivləri? Söymürsən, söymürsən, zəzləki sən ermənisən. O qədər deyiblər mənə, görmürsünüz, prost çoxunu pozmuşam. Reaksiya vermirəm. Mənə lazım deyil elə şeyə reaksiya vermək. Çünki bu insanı görürəm ki, bunda səviyyə burada bu dərəcədədir. Bu həyatı belə başa düşür. Bu başa düşür ki, kimsə hansısa məmur xoşa gəlməsə, onu söylədinsə problem həll olunur. Ondan heç nə həll olunmur. Başa düşürsünüz, qardaşlar. Deməyim odur ki, hər şeyə reaksiya vermək uşa İnsan özü-özünü yüngülləşdirir. Öz mövqəsindən çəkilir. Mən bunu demişəm, biri də deyil. Əgər sənin roliklərin altında yazılanlara sən fikir verib, fikirləşsən ki, qoy mən, məsələn, sabah bir rolik yazsam, belə yazarlar, belə söz deyərlər və yaxud düşmənlər belə deyər, belə fikirləşər. Deməli, sən rübsə öz üstündən xət çəkmirsən. Deməli, sən rü, sən sam nisaboysan. Özün-özünü döyülsən. Sən rü, necə deyirlər onu? Zavisit edirsən. Atminini. Hər dəfə sən yazılanlara reaksiya verirsənsə, deməli, sən rü özü qoyursan vız zavisimist. Atminini. Özünü itirirsən. Bu da bir həyati fakt. Bunu mən özümdən icad eləməmişəm ki, bunu hər bir insan, başa düşən bilən insanlar deyirlər bu. Var pis xasiyyətli insanlar var. Pis xasiyyət. Pis xasiyyət, pis insan yox, pis xasiyyət. Çox mani olurlar, çox. Fikir dağıdırlar, vaxt alırlar cəmaatın, zastav etirlər nervin içində eləməyə, nerv keçirtməyə. Belə insanlar var, hər şeyə mıx qoyanlar, hər bir şeyə. Yaxşıdır, pisdir, suravunu mıx qoyacaqlar. Hökman ha. Bu, çünki belə tip insanların xasiyyətidir. Qatığa ağdı çıxdı, qatıq ağdı, ağ qatığı göstər, gəlib deyəcək ki, yox, yox, qatıq qaradır. Qara deyəcəksən, deyəcək ağdı. Hətta nizmi, belə şeylər olub, olacaq. Buna reaksiya vermək düz deyil. Ancaq, belə etmək lazımdır ki, bizim Respublikanın, ölkəmizin də, xalqımızın da vəziyyəti elə bir vəziyyətdədir ki, bizim yeganə çıxış yolumuz xalqın bir-birindən barışmağındadır. Çünki bizim xalqı möhkəm bölüblər. Bu haqda mən çox danışmışam, demiş, bölüblər. Xalqın barışmağı da bizim
ölçenin dahilinde olan siyasi güvvelerin barışıklığından aslında. Onların da barışma fikri yoktu. Hemen o halk ayrımını bak, o güvveler de yaradı. Mesela çokları burada söhbət edildiğinde kimin səbiri çatarsa kulağa sarıp bir uzun bir rol bir temaya bir defa toxundu. Ki biz biliriz ki mesela Qarabağı almaq ancaq müharibə yok. Müharibə başlanılmalıdır. Bugün sabah müharibənin başlanmağı vəbsədə dünən idi. Sırağa günü. Yəni vaxtı keçir. Bunu hamı bilir. Bilir bunu ancaq müharibə yok. Və dəfələr hətta mən Nauru'nun internet uğrubində də prezidentə də müraciətim olub ki, fövqəladə vəziyyət sən obyekt eləməlisən, antiterroristik operasiya obyekt eləməlisən. Yəni bu müharibəni başlamaq deməkdir. Bizim digər bloqerlərimiz də dedi var orada, o da dəfələrlə bu haqda danışır. Yəni bunu biz bilirik ki, var, lazımdır. Bu mümkün deyil ki, müharibəsiz bizim torpaqları kimsə qaytarsın. Və müharibənin vaxtı artıq uzun illər keçir. Amma səbəblər var ki, o səbəblər başa düşürsən ki, o səbəblər aradan qaldırılmasa, müharibənin vaxtı çatsa da, amma vaxtı deyil, bu təhlükəlidir. O səbəblərdən birini mən bir dəfə dedim, məsələn, bizim ordu, bəli, müharibəyə hazırdır. 100% hazırdı Ermənistanla. Ordumuz 100% hazırdı. Birdən bir sual ortalığa çıxır. Ordu hazırdı, bəli. Bəs xalqımız hazırdı. Mən bilirəm ki, xalqımız hazırdı. Hazır deyil. Moral, mənəvi hazır deyil. İndi bax, həminki söhbət edəndə var da biraz bu hürən zirzibil. Ay sən müharibəyə qarşısan, sən deməli əliyevçisən, sən istəmirsən müharibə olsun. Çünki Qarabağca müharibə ilə qayıda bilərsən, protivsənsə deməli sən erməni sən nə bilim deyilib də bu sözlər. Başa düşürsünüz. Amma ilk gündən həmişə müharibə deyən adamla, insanlardan biri müharibəyə çağıram. Çünki normal adam başa düşür ki, müharibəsiz, yenə deyirəm, torpaq qayıdan deyil. Misal gətirirəm ki, bax, bəli, bizim ordumuz hazır, doğrudan da hazır. Bunu nə deyirlər desinlər, Ermənistan ordusuna bizim ordu üz-üzə gəlsin, bizim ordu qələbə çalacaq. Bunu tək biz demirik, bunu profesionallar da deyir, ekspertlər də deyir, hamı bunu bilir, ermənilərin özü də çox gözəl bilir. Amma müharibə gedəndə tək müharibə orduluq deyil, axı, müharibədə bütün xalq iştirak edir. Bütün orqanizasiyalar, bütün institutlar, bütün nazirliklər, bütün hər şey, tərcə məktəblər. Bir xalq kimi bəs biz müharibəyə hazırıq, çünki o müharibəyə biz başlasaq, axı tək ermənilər orada olmayacaq. Başqa qüvvələr də biz bilirik ki, bunu ora qoşulacaq bizə qarşı. Necə də qoşulublar həmişə. Söhbətin açığı Kremlin özü. 100% bunlar onların tərəfi olacaq. Həmişə necə olublar bütün müharibələrdə, bütün çaxnaşmalarda yenə də olacaqlar. Çünki bilirik ki, Ermənistan Kremlin proyektidir bizim regionda. Bizim torpaqları ermənilər yox. Kremlin okupasiyalıdır. Həmişə də bir argument gətirirəm bu sözə ki, məsələn, bizim torpaqlar okupasiya başlanılanda 1828-ci ilə hətta götürək. Həmənki illər üçün okupasiya olan torpaqlarda ermənilər yox idi ki, bizim torpaqları okupasiya eləsinlər. Yox idilər. Amma o torpaqlar indi ermənilərin iskonlu deyirlər olsunlar. İskonlu, coistajlı torpaqları olub. Bütün Rusiyada olan tarixçilər də tarix arxivləri də bunu uji təsdiq edirlər. Haradan edirlər, necə edirlər, bunu da çox gözəl bilirik. Bəli, bu qüvvələr qoşulsa, bilirik ki, bu qüvvələr bizə qarşı olacaq müharibədə. Yeganə çıxış yolu bizim udmağımız ola bilər ki, həmin ki müharibə, nəinki bizim ordumuz
bizim halk hazır olsa, halk hazır değilse o muharebenin biz uzası. Halkımızın da hazır olmamağı uzağa gitmeyik. Hiç uzağa gitmeyik. Halkın hazır olması ne demek? Yani halk birliği olmalıdır. Halkın arasında. Ölçenin içerisinde olan siyasi kuvvetlerin birliği olmak lazımdır. Bunlar var. Burada hesabı götürün, bir fakt kimi var. Götürün bak bizim, burada uskuy kurup deyirəm həmişə, bu birbirini tanıyan aktivistler, bloggerler. Ermənilərin, uzaq getmirəm. Qardaşlarım, bacılarım, diqqətlə qulaq asın. Hər birimiz biz öyrənməsi, analiz etməyə, analiz etməyə, suallar verməyə, həmişə deyirəm bunu, bir özümüzə suallar verməyi öyrənməsək, bacarmasaq, çox şeyi başa düşə bilməyəcək. Elementar mı? Nablüdat. Nablüdat eləmək və vurud eləmək. Baxağın, bizim burada tanıdığımız ermənilər çoxdur, çıxış edirlər. Uzaq getmək. Onların roliklərinin adlarına baxaq. Orada siz görə bilməzsiniz ki, nə bilim, Aşot Atvişayət Qariku. Qarik, nə bilim, bunu atvet, bunu atvet. Yəni, bunların rolikinin 99%-dən çoxu ancaq Azərbaycanlıları politik. Baxaqın bizimkilərin roliklərinə, adlarına, heç qulaq asmayaq adlarına. Əhməd cavab verir Padla Qəzənfərə. Qəzənfərə. Padla Qəzənfər cavab verir filan kəsə. Atvet Niqadiyə, Atvet Padonko, Atvet Paranoiko. Özünkiləri deyirlər də. Nə bilim. Bakılı belə dedi, Bakılı elə dedi, Gəncəli elə dedi, filan kəs belə dedi, Qaşqını belə dedi. Nə bilim, ancaq belə adlardır. Elə deyil. Birinin esir xoşuna gəlir, birinin turan xoşuna gəlir, qırırlar bir-birini. Birinin puşkun xoşuna gəlir, birinin fizoli qırırlar bir-birini. Şaşırsınız. Birinin kommunistlər xoşuna gəlir, birinin demokratlar qırırlar bir-birini. Rolik-rolikin dalınca. Birinin İran xoşuna gəlir, birinin İsrail qırırlar bir-birini. Sən hələ burada bir xalq kimi hazır deyilsin. Müslüm təşdil, Müslüm kimi oğlanlar xılxanı qırır ki, bunu etmək lazım deyil. Səni qabağda müharibə gözləyir. Sən Müslümə də torba tikmək istəyirsən, replikatırsan, nə bilim, yazırsan nə isə. Özün dediyin sözü rolikində, başqasının adı ilə mən kanalımda yazırsan, nağa ayırırsan, halk kimi hazırsan sən, mən fakt gətirirəm orada. Biraz kənara çıxsaq, bizim müxalifətçimiz deyir ki, Əliyev müharibə başlasa Qarabağa, mən ermənilərlə yox, Əliyev rejiminə qarşı vuruşacaq, müharibəni başlayacaq. Bu da bizim siyasi qüvvələrin məsələn, birliyi. Halbuki, liboy bir dövlətdə, ümumi milli maraqda dəxili yoxdur. Sən iqtidarsan, sən müxalifətsən, momental birləşirlər hər bir yerdə. Sən bir xalq kimi birləşirsən. Yox. Məsələn, mən ona görə deyəndə ki, bəli, müharibə lazımdır, müharibə başlamalıyıq. Bizim ordumuz hazırdır, amma xalq hazırdır, yoxsa yox. Buna torba tikmək lazımdır, belə söhbətlərə. O roliklərdən adları yığışdırmaq lazımdır.
o roliklərdə atvetkaları yığışdırmaq lazımdır. Müslümə torba içmək yox. Axı danışanda belə bir moda düşüb, kimlərsə, kimlərisə nastayışı patriot saymırlar. Özləridirlər. Biri-birinə deyir, lıcı patriot, lıcı patriotdur. Biri nə bilim, gedib harada oturub vətənindən danışır. Biri nə bilim, nağayır, belə çürük-çürük söhbətləri eləməklə siz elə bir zərbələr vurursunuz ki, bizim ümumi işlərə. Bunu sevindirici hal burada bir odur ki, bunu çoxu bilməyir, edir. Amma elə cındırları var ki, bilə-bilə bilmirlər. Sən nablüdat eləsən, analizirmət eləsən, daha buradan sən görərsən ki, sən çox böyük udar vurursan xalqa. Amma sən ürəyində, qəlbində fikirləşirsən ki, yox, mən deməliyəm bunu, deməsəm düzələn deyil. Yox, bunu mən eləməliyəm. Yəni, bunu yaxşı bir məna ilə eləyir insan. Xoş fikirlərlə edir, amma dərinliyə biraz gedəndə getsə əgər görər ki, yox, qardaş, mən nabarod. Nabarod çox ziyan vururam, çox. Mən də istifalarımdan çox ziyan deyilir. Necə deyərlər? Xaçupa ştub xaraşo bola получается kapısında. Falan kəs dediyi için. Yəqin ki, fikrimi çatdıra bilirəm. Mən istəmirəm heç kimiz kimi torba tikməsin, heç kimin haqqında pis fikirlər. Beynin o qədər insan oturub fikirləşir, özün ubirdat eləyir, oradan bir də görürsən, kimisə öz aləmində düşmən eləyir, başlayır ondan, nə bilim, sınaçala orada, burada, küncdə, bucaqda, liçqalarda, privatlarda ondan düşmənçilik eləyir. Yavaş-yavaş yürürsən, bu adam səhə torba tikir. Niyə? Səbəbi. Lobuna sual ver, dərinliyə get, xırdalab, heç özü də cavab verə bilməyəcək ki, mən nə görə Əhmədə belə dedim, belə elədim. Ümumi söhbət edirəm, amma konkret mi ünvanla yox, bir də deyirəm. Konkret mi kiminsə ünvanla söz deməli olsa, özüm deyərəm, deyəndə də adlarını çəkirəm. Bəli, elə momentlər var idi, bəyək dedim, mən kimə demək istəyirdim, məsələn, Amerikadan gələn qardaşımız, adını bilmirəm, ona görə, ya məsələn, konkret mi ona bir-iki kəlmə sözüm oldu, o mənada ki, öz fikrimi çatdırdım. Yəni, mən demirəm ki, pis oğlandı, kimdir. Yəni, deyirəm ki, sənin sözünə əgər hansısa bir negativ reaksiya varsa, mən bunun səbəbini bunda görürəm. İnsan fikirləşməyə pol ixtiyarı çatır ki, düz görürəm, yoxsa səhv görürəm. Amma bir qardaş kimi, bir Azərbaycanlı kimi istəyirəm ki, olmasın da elə şeylər. Deməli, biz başqa ölkələrdə yaşayan Azərbaycanlılar belə haqda söhbətlər edəndə digər ölkələrdə hətta gəlib öz vətənimizdə söhbətlər edəndə biz ümumi milli intereslərimizi yaddan çıxartmamalıyıq. Hansısa pis problemlər varsa ölkəmizdə, o problemdə digər qüvvələrin əli varsa o qüvvələrin adını çəkməliyik. Mən bir misal gətirəm, məsələn, bizim qonşuluqda Ermənistanda mən baxmışam da, çox baxmışam. Onlara da turistlər gəlir, bizə də. Elələri var, qonaq kimi gəlirlər, papriqlaşıyla, taqdali, bizə də, onlara da. Deməli, fikir vermişəm, onları qarşılayan git deyə.
Hətta vətəndaş, adi vətəndaş olsun, qid olsun, dəxili yoxdur. Onların yanına gələn digər ölkələrdən, Rusiyadan götürək, məsələn, qonaqlar. Onlar şəhəri göstərirlər, bizdəkilər kimi. Sən gitdi eləyirlər də ora, bura. Mən hələ görməmişəm ki, hansısa onların bir rolikində, həminki o, sapravajdayışı, qid və yaxud qonaq gəlinən, kimisə evinə qonaq gəlib, ev yəsi Azərbaycanlılardan danışmasın. 2 dəqiqə, 3 dəqiqə, 5 dəqiqə, 10 dəqiqə uzaq başı göstərdi oranı, buranı, sırazı keçir Temiyə, Qarabağ, Azərbaycanlılar belə elədi, Azərbaycandan bizi belə qovdular, ondan sonra keçirlər, Türkiyə genosid belə oldu, nə bilim nə oldu. Hamısını calaşdırırlar bir-birinə. Amma bizdə elə şey yoxdur. Bizimkilərdə elə şey yoxdur. Red qaldı, bir iki moment olub, bəli, görmüşəm, danışanda, bir informasiya kimi. Yəni, bir, onu bir tarix kimi gətirirlər. Orada Zapriyanlı bir şey yoxdur, bir tarix kimi. Bir tarixə fakt kimi gətirirlər. Məsələn, hər bir turistə interesindir də, 90-cı ildə sizdə nə olub? Tarix kimi deyirsən, belə-belə oldu. Ermənilər belə elədi. Yaçın qaldırdılar, qovdular. Sonra bizimkilər qovdular. Müharibə başladı, belə oldu. Xozaldı ilə oldu. Uşaqları qırdılar. Danışmıyor. Bizim Amerikadakı qardaşımız kimi gəlib, deyirsən, açılıq eləmədilər mənim atamı. Nəyə görə, hansı səbəblərdən? Heç olmasa bir-iki səbəb, sən bir Azərbaycanlı kimi, bir vətəni sevən insan kimi, bunu, məsələn, mən sənin simanda başqalarına da deyirəm. Yəni, bu, tək, bu bir, bizim bir ümumi problemimizdir, qardaş. Etmirik bunu, etmirlər. Mən orada o qədər sənə bir dəstək, padişka verər, nə qədər kritikavat edirsən o hakimiyyəti, nə qasqınları, xalqın özün, amma ki, o birisi temalarda, onların digər səbəblərini də açmaq, bu hər birimizin borcu. Bunu deməyə nə var ki, iki kəlmə sözdür də. Ki, danışmırsan o Bakıya gəldilər, nə bu, qasqınlar belə oldu. Gəldilər, bəli, kənddən gələn adamdır, nə bilir şəhərin qaydası nədir. Amma onun gəlmək səbəbləri, necə gəldilər, bəli, bunun mən erməni tanıyıram. Vanlı çoxu tanır. Məsələn, bizim qardaşımız Artur erməni deyil, prosta anası ermənidir. O açıq-açıq, hər dəfə söhbət edəndə bəli deyir, mən Bakıdan çıxmışam, itirmişəm evimizi, eşiyimizi, anamla getmişəm Ermənistana, Ermənistana zülüm çəkmişik, Moskvada, ora-bura, axırı gedib çıxıb Amerikaya. Amma o danışanda həmişə birinci növbədə qeyd edir ki, bütün bunun səbəbləri bizim qonşu erməni daşnaqları oldu. O demir, nas niyat sinirli Baku. Deyəndə də deyir, niyə demir? Liboy adam deyər. Amma səbəbini də deyir. Səbəblərinin birini də sayır. Məsələn, mənim reaksiyam o rolükdə onu oldu. O söhbət. Yəni, başqa mənim orada nə pretensiyam? Bəli, tutuşa gəlməz bu belə ancaq negativ, ancaq negativ, ancaq negativ. Adam problemdən də danışan. Məsələn, Amerikada belədir, Azərbaycanda belədir. Onu deyən, yoxu bizdə, yoxu biz belə, yox. Adam problemi də danışanda, bəli, bizdə problem var, məsələn, işə götürülmək, bu problem var. Pazvanku, nə bilim nə, tanışdığına zir-zibir, bu bizdə var. Fələn dajı tanışdı, adam normaldır, sən işə düzəlməlisən, işə götürülərsən. Bəli, Amerika deyilir, bunu deyirsən, amma onu o formada deyirsən ki, çox istəyərdim mənim də vətənim də belə olsun, Azərbaycanım da belə olsun. Çox gözəl qayda qanundur, disiplinadır. Çox istəyirəm bu.
hansı əclaf məmurlar buna imkan vermirlər. Bu söz, bu kritika normal vasprinimas olunur. Çünki hiss olunur ki, sən vətəndən, xalqından sonra ürəyin yanır bunu deyirsən. Yoxsa oturub o belə, hiss olunur da, indi qayıtmaq istəmirəm mənim üçün söhbətlərə. Mən bunu yenə deyirəm, bir yoldaşım, bir qardaşım, bir azərbaycanlı kimi deyirəm ki, belə problemlərin qarşısı alınsın, belə konfliktlərin qarşısı alınsın. Alınmağının səbəbləri mən bunda görürəm. Səhv ola bilərəm, 100%. Belə deyirəm, o deməkdir ki, ya, mən düz deyirəm, olacaqsın. Problemlər bunda. Yoxsa çıxıb belə provokasiyonlu söz demək, deyəcəm amma bunu deyəcəm. Çox adamın xoşuna gəlməsə də bunu deyəcəm. Bu belədir, o elədir. Bu provokasiyadır. Namirin. Yoxsa bilirəm ki, rolikin altında nə bilim, nə yazacaqlar, nə bilim, nə inəcəklər, amma deyəcəm. Bu provokasiyadır. Çünki sən namirinlə o sözü elə demək istəyirsən ki, o sözlər yazılsın. O pretenziyalar olunsun. Səhər üçün də durub bir dənə də rolik yazılsın ki, görürsünüz də, va, belədir də, mən, görürsünüz mən, qiymət verilmir mənə, mən sözün düzün deyirəm, mənə qiymət verilmir. O birisi də gəlib deyir ki, bu əl arasıdır sənə erməni deyəcəklər, o, mənə erməni dedilər. Mənə erməni dedilər. Mən dedilər, Azərbaycanlılar mənə erməni dedilər. Çünki mən sözün düzün danışan oğlanam, mənə erməni dedilər. Bu da provokasiyadır. Bunu deyəndən sonra münasibət necə olmalıdır? Bunu görən başa düşən var axı. Və o insanlar istəmir ki, bu belə olsun. Boş yerdən mansa bir intriqa yaratmaq, konflikt yaratmaq, bundan nə qayıf alırsınız siz? Kardeşim, olmaz da belə. 1 saat 40 dəqiqə. Kim baxar baxar, kim baxmaz baxmaz, amma oturmuşam da söhbətdə deyirəm. Bizə qalan budur. Əlimizdən nə gəlir, hələlik bunu eləyirik. Neyniyək, oturmuşuq da, getmişik özümüz, qaçmışıq müharibədən, nə bilim, orada yaşayırıq, burada yaşayırıq, başqa ölkədə yaşayırıq, patriotluq eləyirik, nə bilim, danışıq, maladik sizə. Nənə kimi Rusya, öz Rusiyada yaşayan insan, sən orada yaşayırsın. Olmasaydılar, sən də yaşayardın. Bəşi. Olmaz axı belə şey. Tıp hər sözü, hər söhbəti xırdalamaq düz deyil. Özünü haqlı göstərmək üçün gözlərdə sabisedniki və yaxud söhbət apardığın insanı gözdən salmaq bu erməni taktikası. Demirəm, ay, oy, qeydim, qalət elədim, çıxıb dedim, mən erməni dedim. Yox, yəni bu taktikanı həmişə onlar istifadə edirlər. Liboy Azərbaycanlı birinci dəfə girdilər hansı rolikin altına. Sənin səsin belə gəlir, sənin geyimin belədir. 15 saniyə sənə qulaq astım, bildim ki, dünyanın ən tipo insanı sənsən. Deməli, insanı sıraz heç bilmirlər kimdir, nədir. Gözdən salırlar ki, onun dediyi sözlər öz qiymətini itirsin. Yəni, inanılmasın. Kimdir bu? Çıxıb deyəndə ki, özün çıxıb getmirsən, nə bilim, yuquda sevirdi, nə bilim, nə? Belə bir taktikadır ki, bu taktikaları mən paçqalarla keçmişəm. Bunu heç vaxt mən çıxıb onların qabağında reaksiya vermək. Öz sərimizdə paparatski deyərəm, eləməyim. Bir-birimizə lazım. Əgər kimisə əclaf, alçaq, on kimi insan sayırsızsa, ümumilikdə onu eləmək olar. Məsələn, mən elə sağa başa olsun, mən elə davam period. Biz problem. Amma nəsə söz xoşuma gəlmədi.
mövqe harcısı düz gəlmədi, çıxın, aha, ondan bir dənə deyim. Əgər sifətin göstərirsə, deyim, burnun əyridir. Sifətin göstərmirsə, deyim ki, göstər də. Göstərmirsən, deməli, sən nəsən, sən nə bilim, nə. Belə momentlərdə mən nəmişə deyirəm, bizim qonşu geçə burunlara zırtis, pırtis, xayis, mayis. Mənim adım sizin rolünüzü də çəkilən kimi praktikalar gəldilər. Hərəsi bir söz yazdı istinadan, biri Rus adına, obrusu nə bilim, bu bizim uşaqlar yaxşı tanıyırdı, onlar pastanını görür, aha burada nəyəsə var, gedim biraz tırka verim. Sazı doldular ki, qoy bu döşəsin istinadan, biz də sonra deyə istinan görürsən, sənə öz zimləkum belirir, qoy istinada bir dənə cavab versin ona, qarışsın aləm bir-bir. O da gəminç adamlara görünmür, orada barmağını göstərir. Mən əvvəldən ilk gündən eləmiş. Heç vaxt düşmənin istədiyini və ona vıqdını olan şeyləri eləməmişim. Lazım olan momentləri də nəyisə qılatat eləmişim. Mənə diş tamponda deyiblər, qılatat eləmişim. Məsələn deyirəm, başqa sözləri də deyirəm, qalaqdat eləmişim. Sənin xatirinə, Əhmədin, Mamedin ümumiliklə göstərəndə bizim ümumi işlərə görə, marağımıza görə, xalqımıza görə qalaqdat eləmişim. Daha işə deyiləcəm. Pis sözdür, xoşdur mənə. Belə-belə işlər. Yenə deyirəm, elə bilin ki, premay transliyatı qulaq asırsınız. Bu rolik olmadı. Belə-belə işlər. Heç kim hansısa bir ünvana deyilməmiş replikanı, replikacımı qəbul eləməsin. Valla belə, yenə deyirəm, s xaroşmi, namerinimi bu sözləri deyirəm. Aradasa biraz o yana, bir yana kiminsə öz üstünə götürə bilər və yaxud kiminsə aradasa nəyəsə xətirinə deyə bilər. İndidən özür istəyirəm. Çünki mən kiminsə xətirinə dəymək istəsəm, təhqir etmək istəsəm, bez problem. Zəncirlərəm, telefonlarınız var. Burada heç vaxt eləmərəm. Sən ibarə edirəm, deyərəm, deyib bu telefon düşdü, əlimin altında, başqa ayrı birimizin növrəsi də var. Deyərəm, tənqid edirəm, təhqird edirəm, söyərəm də, onu istəmirəm, deyəm istəmirəm. Nə demək istəyirəm? Burada ümumi deyirəm ki, ancaq xaroşumun əmirini, qardaşlar. Bir-birimizi köməyəyim, bir-birimizə torba tikməyəyim. Bir informasiya düşəndə onu yoxlayağın. Bir gün biri bir deyəndə biləcəksiniz də, prosta mənası yoxdur ad seçməyə. Çünki elə insan var, o adları bilmir. Elə insan var, söhbətdən xəbəri yoxdur, məsələn, mənim dinləyicilərimdə. İstəmirəm onların xəbəri olsun, istəmirəm onlar da qoşulsun belə şeylərə, mazqları xarab olsun. Nə bilim, hansı şəhərdə düşür diasporun üstünə, sonra rolik yazır ki, səhv olub burada, nə bilim, provokasiya olub, nə, yoxlanılmıyıb. Mən pozdum bunu, pozdun işlər düzəldim. Bunu əvvəldən yoxlaya bilməzdim, danışanda hər dənə ay belə, ay nə bilim. O birisi nə bilim, diaspor TV belədir, elədir, səhər üçün. Yox, informasiya düzdür, padişka verir. Yəni, bunu eləməyin mənası nədir? Dostdur, qardaşdır, inandığın adamdır. O demək deyil ki, elə o
onun fikrini kiməsə çatdırmaq lazım, çıxıb publikada demək lazım. Yoxla da, bəlkə dost, qardaş, haqqısa səhv edir. İnsanın mövqesi razı ola bilər. Amma publikada gördüyü işi, o mövqesinə onun dəxili yoxdur. Mən müslüm şəxsən istəyirəm ki, Azərbaycanda o sistem ki var, o dağılsın. O inqilabçılar kimi yox ha, ay belə qan qan, oy boy boy, nələr olacaq, boy boy. Onlar kimi yox, sistem dəyişilir. Məmur terrorizmi qutarsın, onlar nakazat olursun, asılsınlar. Bu mənim mövqimdir. Amma mən bu kanalımda həmişə o mövqeyini göstərmirəm ki. Eləcə də bəl, çünki məndə əsas tema nədir? Bizim xarici düşmənlərimiz əsasən yekə burunlar. Bildiyiniz kimi də, yəni mənim kanalımda mövqe budur. Amma şəxsi mövqelərim də var. Bunu mən burada pasiyanı göstərmirəm ki, vaxtı danışmıram ki. Eləcə də məsələn götürək Diaspor TV, orada bir neçə rəhbərliyi var. Onun şəxsi mövqesi ola bilər, onun öz şəxsi stranicasında, akvantında öz şəxsi mövqesini bildirə bilər. Amma o kişi kanalında, Azərbaycanları bütün təmsil edən kanalda, onu eləmir. O demək deyil ki, füsur düşməndir, ay dağıtdılar, kəsdilər, qardaşlar. Onu bu mənada deyirəm ki, bunu yoxlamaq lazımdır. Orada olanlar çoxu bilir ki, sizin hər birinizdə mənim sivəzim var. Allaha and olsun, mənim iki dənə zəng gəldi. Deyim qardaşım, burada qorxuda heç nə bir şey yoxdur, zənginin üzərinə danışın. Pasvoyski, pakrasati, üzərinə danışın, zor, bomba kimi oğlanlardır, qəşəng oğlanlardır, insanlardır, patriotlardır, sizi bir kəlmədən başa düşəcəkdir. Zəngiləşdilər, zəngilədilər, danışdılar, bir-birinizi başa düşdünüz. Hələ biri dünənləri yenə zəngilədi ki, mən də zəngiləyib danışmaq istəyirəm, bunun mənası yoxdur. Hər şey normaldir, nə mənasıdır? Bu adamlar mənə qulaq asıldı, çıxı deyirlər ki, yalan deyirsiniz. Sən o TV-lərdə. Həm biri ocaq at kapat eləyib. Onu mən neçə illərdə o adamı tanıyıram. Ocaq qəzet, adında qəzet qoyub. Xəyaldır, xayamdır. Çox şey, savadlı bir insandır o, amma svaymi tarakanım yuqalar. Sonra ona baş qoşub, ufada da ilişir dəfələrlə. Karikaturada dajı qoyub. Bu hüsün də. Ay belə tapdım, ay belə bıyıb itilərdim, provokasiya nə oldu, bu kursu buradan belə, səhər üçün çıxılır, ay aşıb iç qavuşma, izvinit. O qədər zənglər olur, o qədər bura informasiya atırlar, qardaşlar, bacılar. Heç vaxt elə bir şey olmuyor ki, mən onu yoxlamadan şəxsən. O informasiyanı mən publika vermişim. Çünki insandır. Səhv də ola bilər, özü də səhvən bilər, işidə bilər, danışa bilər, arasına eşidir, haradansa bir dənə statiyada atıb, o statiyada belə yazılır, bunun istoçnikini tapmaq, haradan gəldi, necə gəldi. Kimsə bir rolik attı, burada məsələn bu haqda danışılır, çox sağ olsunlar, çoxu vaxtında yazır ki, rolikə bütün baxmaq çox vaxt gedir, dəqiqəsinə qədər yazılır, bu dəqiqədə bu vaxtda filan şey olub, filan söhbətlər gedir burada maraqlı. Sən bu materialları verilən, onunla belə yoxlanılmamış.
Бес вахмахрян брахман лазым деп бардаш. Тим бул чиминса кичерлери менен чиминса марагы, чимсе чимнасы сөзү түз келмейт. Келип отурур. Чиминса жанында баштыр танышмага танышмага. Ал бейин дөнүр. Фичирде кириш бейине кирип чыгып эле алып бырактык публикага. Алмаз ага. Bizim birinden hoşu gelmiyor. Der ki, ben bir abi, çünkü bizi bir abi verirler, çay, ben onunla vuruşuram. Danışır dostuna, öz fikirini. Dostuna çıkıp, ben tap bıraktı. Getirip onları da çıkarır, konferitlere. Bakın, publikadasız kardeşler, bu, o rişat ilermeyenler, öz kanallarını aparmayanlar, başka da onlar her çok şey yazabilirler, çok şey diyebilirler ama o kanal aparanlar, vişat edenler, onlar biraz asterojlu olmalıdırlar da hansa bir informasyonu bırakırlar. Ben hatta tarzı o şerefsiz Ermeniler hakkında sen ile yoklanmamış informasyonu bırakmıyorum. Neyin çözümüzçüler hakkında? Tembol. Elə momentlər olur ki, quşdu spesialni buraxıram. Bu başqa şey, təmiz başqa şey. Səvsəm drugimi namerim. Xarici düşmənlərə aid olan şey. Quşdu buraxırsın. Lazımdır informasiya vaynada. Redk olur, amma lazım. Başqa şey. Yenə deyirəm ki, qardaşcım, bir Azərbaycanlı kimi söhbət edirəm. Əsasən, mən təmiz başqa şey haqqında danışmaq istəyirəm. Burada statiyalar qoymuşdum, bura nə qədər. Ki, onları göstərim, danışaq. Yaxşı namerinlərlə. Ki, sizin özünüz üçün də rahatçılıq olsun. Əsəbləşmə olmasın. Mən çünki görürəm, bir-birinizə elə sözlər deyirsiniz. Elə hərəkətlər edirsiniz. Görürsən ki, bu nervindən deyir, emosiyadan deyir, o birisində də təsir edir, o birisində çıxıb biraz da pis söz deyir. Yəni bu, heç nədəndir, boş şeydən yaranan intriqanı, konflikti şirdə. Elə bir momentdə olanda görürsünüz də, bizim düşmənlər tut-kak-tut, başqa adlar altında biraz da provokasiya edirlər. Elə bizimkilərin çox qısacılı deyim. Bizim sərimizdə elələri var ki, özlərini qoyublar ermənilərin mininiyasından aslı. Yəni, o dərəcəyə gəlib çatıb ki, onlar bir şey danışanda fikirləşirlər ki, buna nə deyərlər ermənilər? Nədən xoşlarına gəlməzdir, deyərlər nə bilimlər, nə. Yəni, o mənada birdən lağ eləyərlər. Birdən gülərlər. Yəni, sabıq nə hərəkət eləmdir? Özüm psixoloji o vəziyyətə gətirib çatdırıb ki, özüm aslı bu. Yoxu, deyənmaq lazımdır. Belə şey olmaz. Sağ olun, qardaşlar. Rolikin uzun olduğuna görə sizdən üzr istəyirəm. Kimə maraqlı olsa qulaq asın. Həmişə uzun roliklərin axırında deyirəm. Kimin üçün maraqlıdır qulaq asın. Kimin üçün maraqlıdır qulaq asın. Ona görə mənim roliklərin birinci axırını qulaq asın, sonra əvvəlini. Sağ olun, salamat qalın.